Yepyeni bir videoyla karşınızdayım. Bu günləri gördüyünüz kimi Clash Royale oynayıram. İlk dəfə Clash Royale videosu çəkirəm. Amma evə dostlar 4230 kupon var gördüyünüz kimi. Burada da şey var. Efsanevi kart alacağım axırda. Əgər axıra qədər uda bilsəm. Dostlar dedim ki videoya çəkin bunu. Biz niyə? Çünki dəqiqə gözlə görmə. Dəstə oluşturamadım nə deyim? Dəstəm var axı. Necə olur ki? Hə. Belə. Bu nədir? Bu nədir? Dəstəyi düzənlə deyək. İnternet biraz zəifdir dostlar, amma eybi yox. Bu cadın qoyaq. Kıvılcım təbii ki də qoyaq. Bunlar çox şey edir. Bunu da qoyaq. Bir dəqiqə Pekkan qoyaq. Normal cadı qoyaq. Cəhənnəm əjderhası qoyaq. Bir də bunu qoyaq. Bir nəfər qaldı. Onu da kim qoyun? Cəllad qoyma məncə. Cəllad dostlar. Cəllad çox gözəl bir karakterdir. Bu yaxşıdır məncə. Bir dəqiqə. 3 dənə göyə vuran var da. Yəni. Yox, 4 dənə göyə vuran var. Çox gözəl dəstəm oldu. Neyse dostlar oyuna başlayaq. Axıra qədər əgər uda bilsəm elektro büyücü alıram. Bu arada dostlar əgər Clash Royale videosundan xoşunuz gəlsə deyim. Yəni ki bu videodan bir də atacağım. Yəni Clash Royale'ın ikinci bölümü gələcək qısadası. 9 səviyyə rəqib gəldi qabağıma. Bu arada dostlar Brawl Stars'da da yeni VS videosu gələcək. Çox yaxında. Bilirəm dostlar, mən bir nəfər yorumlarda görmüşsünüzsə əgər meydan oxuyub və həmin adamı VS'si təklifini qəbul eləmişəm əgər görmüşsünüzsə. Yəqin ki görmüsünüz. Oy. Gördüyünüz kimi mən sizə nə demişdim dostlar? Demişdim ki cəhənnəm əjderhası. Oy da abla nə harlar? Allah. Все. Mənliydi. Bəli dostlar, buradan da normal cad atırıq. Burada domuzlar vurur orada. Çox gözəl. Hamısını elə cadı öldürsə yaxşı olar. Çox super geri. Elektro büyücü almaq istəyirəm. Çox super gerəm. Çox super. Cəllat atıram buradan. Dostlar bu arada yorumlarda da bildirərsiniz. Clash Royale gəlsin və yaxud da güclü oynayırammı, zəif oynayırammı, meydan oxumaq istəsəz meydan oxuya bilərsiniz. Yəni hər şey olar. Bir dəqiqə at, bir dənə at. Super. Baxın bunları atacağım, dayandıracaq. Baxın. İyi də olmadı ya Allah'ın olsun. Düşündüyüm olmadı. Arkaya. Uy. O neylədiniz siz? Yox elədilər. Heç adını yox elədilər. Amma neysə. Evi buradan geri dönmək olar. Amma çox çətin. O 2 dənə vurdu ki 200 oldu elə canım. Bu nə də? Çox güclü deyə Kıvılcım dostlar. Kıvılcım ən güclü kartdır və uduzduq. Dostlar birinci oyunumuzda uduzduq ama halbuki çox super girdi yəni ki. Ayda bir dənə məğlubiyyətim var ya artıq. Bu nədir? Dostlar heç olmasa baxın. Nədir belə? Olmasa biraz pul yığın. Dükandan efsane balımda. 40 milli madenci var. Madenci də ən sevdiyim efsanelərdən biridir. Amma elektro büyücü çox şey yarayan bir karakterdir. Tesla deyirəm. Kıvılcıma falan qarşıdır dostlar bu. Nə deyirlər adı? Adı neydi? Elektro büyücü. Ən arxadan Pekka atırsınız. Taktik başlasam dostlar. Ən arxadan Pekka. Uy da bu çox güclü deyə Tesla. Sonra da onu da arkasından atırsınız ki birdən. Ona qarşılıq bilmirəm nə atırlar. Ona görə də çarəsiz bunu atıram. Bu arada cəhənnəm əjderhası gəlir. Cəhənnəm əjderhasına qarşı bunu atacağım. Çox super.
Oy oy oy. Çok pis, çok pis, çok pis yakalandım. Çok pis yakalandım. Çok pis yakalandım. Çok pis yakalandım. Çok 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 çok. O ora değməməlidir, amma değdi. Biz daha qabaqda yaxalazda fikir versəz 10 fərqli. Nədir? Rəqib həmin taktik, mənim taktikamla gedir. Mənim taktikam deyil, daha doğrusu. Yəni ki, güclü rəqibdir deyə bilir də nə etmək lazımdır. Cadı qoydum. Bir də ki, bu cadıdan qoyum. İnşallah bu öldürər. Heç nə öldürə eləyə də bilmədi. Amma dostlar, o iyi də o vurub donuza çevirir. Doğrudan niyə? Yaddan çıxıb o da. Allah yaddan çıxıb. O iyi dat. Neyinə də? Amma eybi yox. Hal-hazırda yaxşı gedir yəni ki, nə də olsa. Bu necə oldu? Neysə başa düşmədim. Amma eybi yox. Fikirləşək dostlar, kıvılcıma nə ata bilər? Mən bildim elə eləyəcəm. Kıvılcımı buradan qoysan. Son buradan atıcı atırsan. Sonra da belə. Sonra da arxasından bunu atırsan. O rəqib dağıldı da. Konkret yəni ki, arxasından da cəhənnəmə ejderhası heç nə eləyəməz. Yo, eləyər, zarafat elədim. Amma yəni ki, orada kıvılcım var. Çox çətin o eləyə bilər. Bir şey eləsə də. Bu arada dostlar, bu tərəfdən də gedirik. Rəqib çox şey eləyir. Basınc altında qoydu. Rəqib basınc altında qoymuş ama dostlar. Mən konkret qalibim bu oyunda. Super, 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 super. Vur. Super, super. Kıvılcım hər şeyi məhv edir də dostlar. Hasarı ən çox hasar elə kıvılcımdadır. Oyundakı ən çox hasar kıvılcımdadır. Ona görə də ki, hər şey köşünü əldə edir dostlar. Bu arada dostlar, Clash Royale kimdə varsa mənə istək ata bilər, oynaya bilərik. Bəli, ikinci oyunumuzu oynayaq. 8 zafer olmalıdır. 9 səviyyə gəldi yenə. Dostlar, siz nəyə əsəbləşinə bəzi oyunlarda? Oyuna girirəm, rəqib 13 səviyyə. Mən oyuna qarşı nə edə bilərəm? Özüm 8 səviyyəyəm. Zəhləm gedir oyunun o xasiyyətindən. Yəni ki, öz səviyyəndə birini versə daha yaxşı olur. Mənim fikrimcə elədir, yəni ki. Bu arada dostlar, rəqib yaxşı gəlir. Çox yaxşı gəlir. Gərək məni öldürməsin. Bu arada çox super, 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 super. Ya o tərəf gedəcək, ya da bu tərəf gedəcək. Ya o tərəf, ya da bu tərəf. Ya o tərəf, ya da bu tərəf. Deyəcəm, bu tərəf gedəcək. Bu tərəfdən də Pekka qoyacağım. Əslində, aslında cəhənnəm ejderhası da yaxşı olar. Ora getdi, yoji. Oranı kim qurtaracaqsın? Buradan bir dənə qəşəng şey atacağım. Ayda değdi yo. Yo ora dağıldı. Yo. Yo dağılmadı. Niye dağılır? Yo dağıldı yo. Ama dostlar, mən onun iki tərəfində dağıdıram artıq. Az qalıb, çox az qalıb. Yəni onu mən udması lazımdır. İmkansız kimi bir şeydir, gördüyünüz kimi. Bəli. 9 iksir yığıb gedəcəm. Yox. O buna vursun, qoy. Mən bilərəm nə eləyərəm. Dostlar, bunu belə eləyək. Çünki hal-hazırda çox gözəl gedirəm. Buradan da belənçini bir hərəkət eləyəcəm. 158 can qaldı ya. Amma yəni ki, o mənlə bacarmayacaq təbii ki də. Bacarı da bilər. Bacardı deyəcən. Bacardı dostlar. Amma yəni ki, atıcı attım. Buradan da Pekka. Görün də neynəyəcək. Orada atıcı çox şey arayacaq.
Buradan da belə son vuruşu. Bəli dostlar, gördüyünüz kimi qalib mənəm. Hal-hazırda. Oy oy oy. Vur. Qəşəng, qəşəng, qəşəng. Kıvılcım məhv edir də konkret. Çox gözəl, çox gözəl. 3-ə gedə bilərikmi? Yox, təbii ki, gedə bilməyəcəyik. Amma dostlar qazandıq. Yəni ki, burada gücümüzü göstərdik. Bəli dostlar. 2 qalibiyyətimiz var artıq. Deyirsən video biraz uzun olacaq. Amma eybi yox dostlar. Yəni sona qədər də izləməsəz like'ınızı atıb keçin. Yəni yorumlara yorum falan yazın. Yüksəltdik büyütümüzü. Çox gözəl bir dəstə oldu məncə. Birinci necə uduzduq ay bizi ya. Arxadan gəldi girdi. Kim qoyum? Məncə Pekka dalından da ki bundan. Kimdir belə? Yaşlı zadı. Adı yaşlı zadıdır. Qoca zadı belə deyək. Bizim dildə qoca zadı. Amma baxın, baxın, baxın. O yaxşıdır ki, donuz yardı, donuzlara vururlar, fokuslanırlar. Donuzlar da ki gedin, o birisi karakterlər də ki getməyə bacardı. Yəni ki, baxın bir dənə çox gözəl karakter, mənə çox xoşuma gəldi. Yəni gücü falan çoxdur da. Oy oy oy. Nə pis oldu, nə pis oldu ha. Nə pis hücum. Nə pis hücum. Amma eybi yox. Heç nə olmayacaq. Bəli dostlar, hal-hazırda yenidən qalib biz tərəfi. Gördüyünüz kimi biz daha qabaqdayıq. Canlara baxanda. Bəli, buradan belə, buradan belə. Arxadan da gözəl bir cadı. Cadılar çox gözəldir dostlar. 3 cadının 3'ü də çox işə yarayan bir karakterdir. Yəni deyək ki, cadı olmasa yəni ki, heç olmazdı. Cadı hər dəstədə məncə olmalıdır. Məncə. Çox pis hücuma çox pis hücuma yaxalandıq və buradan belə amma geri dönmə şansımız var yəni ki. Neysə buradan bir dənə cəhənnəm əjderhası. Cəhənnəmə yollayacaq olur. Haydi el eləmədə bir dənə deyən görüm. Çox pis oldu ya. Hücum çox pis oldu. Yo çox gözəl gedirik. Çox gözəl. Bir dənə vur. Bir dənə də vur. Bir dəqiqə şok elə. Bir dəqiqə. Sən can eləmə. Söv. Aa, biz bitmişik ki. Hataydılar ki biz bitmişik də. Sonra öldüm hemen. Dön baxın. Aa, neynədilər bizi? Mənə neynədilər? Ayıb olsun. Kıvılcım oradan atırıq. Ayda, Zuma biraz gec vurmasa çox zor bir karakter deyəsin. Yəni göyə də vura bilir. Orası da bir problem. Ama yəni ki, yenə də deyirəm, çox işə yarayan bir karakterdir. Ayda. Uzlu dostlar. Nə pis oldu. Bəli dostlar, 3-cü oyunun 2 oyun uduzmuşuq. 2 oyunda uduzmuşuq. Dostlar, bu arada bu oyundan sonra videonu yəni ki bitirəcəm. Deyək ki dostlar, bu oyundan sonra bir dənə də oyun oynayıram. Sonra isə bir dənə də ki axırıncı oyun oynayacağam. Yəni sizə göstərəcəm. Axırıncı oyundakı efsanevi. Əgər ora çata bilsəm. Çata bilməsəm videonu sonlandıracağam. Belə. Yəqin ki saxlaya biləcəklər.
Aha, saxladılar. Çox asan bir şəkildə buradan da ki ay, o bu arada dostlar, indi fikirləşdim, indi ağlıma gəldi ki, onu göndərmək tək məntiqsiz deyə çox məntiqsiz həm də. Ay, da necə bir səhv. Uf, çox böyük bir səhv idi məncə. Rəqib çox öndədir. Məndən daha çox öndədir. Hasar verin mənə. Bu oyunu udursaq, oyunun daha gəlməyəcək. Təbii ki də gəlməyəcək. Oh, süper, süper, süper. Səncə bir dənə bunu bir dənə at. Atmayacağım, onu atmayacağım. Gözlüyorum, gəlsin bura o. Gəl biraz. Gəl, gəl. Şimdi mən buradan cəhənnəm ejderhası atım, sən də gör. Bəli dostlar, hal-hazırda bir dənə izləyənim var. Ay da o hardan gəldi ya? Bu ne da? Çok sıkıcı oldu biraz bu oyun. Ama neyse dostlar. Öyle bir olmaz. Pekkan'ı boş bırakma olmaz. Pekkan'ı boş bıraksa eğer çok pis olacak ahırımız. Ay da çok pis oldu ya ahırımız bizim. Ya bizim ahırımız. Ay da neyine diyor bu? Ya bu bizi neyine diyor? Bir de indi. Benim son şansım var 50 saniyede. Ben full hücum eləyəcəm. Çox ya hücum eləməliyəm, ya da ki uduzmalıyam da. Başqa çarəsi yoxdur. Mən də ki hücum eləməyə tərəfdarıyam və gördüyünüz kimi ay da neynədir də bunlar. Dostlar, bu oyunda uduzuram. Ya çox çətindir ya. Əgər bu videoya 10 like gəlsə, 10 like gəlsə. Məncə gəlməz. 10 like gəlsə ikinci bölüm gələcək. Əgər 10 like gəlsə ikinci bölüm gələcək. Və dostlar, anam ekranı dönək, orada da videonu sonlandırım. Bəli dostlar, oyunumuzu məğlub olduq. Elektro büyücünü ala bilmədik. Çox təəssüflər olsun. Yəni ki, çox pis oldu. Neyse dostlar, burada da ki videonun sonuna gəlirəm. Sağ olun, salamat qalın. Sağ olun dostlar.